SIM-kartların başqasına verilməsinə qadağa qoyulacaq. Teleqrafın bildirdiyinə görə bu sözləri Azərbaycan İnternet Forumunun prezidenti Osman Gündüz deyib. Onun sözlərinə görə yeni qanun müəyyən problemlər yarada bilər. Ailələrin əksəriyyətində uşaqların işlətdikləri nömrələr, həmçinin xeyli sayda yaşlı sakinlər var ki, onların işlətdikləri nömrələr, xeyli sayda hüquqi şəxslərə aid olan nömrələr tamamilə başqa şəxslərin adına sənədləşdirilib. Əgər qanun layihəsi son dövrlərin təcrübəsinə əsaslanaraq heç bir ictimai müzakirə olmadan bu formada qəbul olunacaqsa, deməli buna uyğun yeni cərmələr qaçılmaz olacaq. Ümumiyyətlə, texnologiyaların indiki inkişaf mərhələsində təhlükəsizliyin təmin edilməsi məqsədi ilə mobil nömrələrə qarşı bu cür sərt yanaşmanın elə də effektiv olacağını düşünmürəm, deyə Osman Gündüz bildirib. Qeyd edək ki, Milli Məclisdə telekommunikasiya haqqında qanuna əlavə və dəyişikliklər təklif edilib. Belə ki, yeni dəyişikliyə görə SIM kartların başqa şəxslərə daimi istifadə, habelə mütəmadi gəlir əldə etmək məqsədi ilə kirayə verilməsinə qadağa qoyulacaq.